Salam kanalımın izleyiciləri, bu dəfə sizə bir torrent proqramı haqqında məlumat vermək istəyirəm. Bu media get proqramıdır. Mən özüm bu proqramdan çox istifadə edirəm. Yəni istədiyim informasiyaları, filmləri, proqramların belə deyək, böyük bir qismini bu proqram vasitəsilə internetdən skaçt edirəm. Bunun üçün nə lazımdır? İlk növbədə daxil olursunuz proqramın saytına, özünün oficialın saytı var. Skaçka edirsiniz həmin proqramı bu knopka vasitəsilə, yazırsınız kompüterinizə. Proqramın Android versiyası da var. Play Market'dan bu formada bir proqramdır. Onu götürüb telefonunuza yaza bilərsiniz. Proqramı kompüterinizə yazıldıqdan sonra sizdə ekranda belə bir ikonka düşəcək ekrana. Daxil olursunuz o ikonkaya. Proqram interfeysi bu formadadır. Nastroykası belə deyək, çox sadədir. Dillərdirlər. Məlumatlardırlar. Yəni zapuskaj və Mrs. Windows, yəni kompüteri yandıran avtomatik qoşulsun, mən istəmirəm belə olmağını. Ən çox istifadə olunan belə deyək, nastroykaları sizə göstərəcəm. Burada avtomatik informasiyalar verilir. Poiz paralardan götürsün informasiyaları, zakaçki hansı sürətlə skaçka eləsin və yaxud tarix sürətlə sizdən götürsünlər informasiyalarını. Məsələn, məndə internetin sürətinin belə deyək, biraz yüksək olduğunu nəzərə alaraq mən niyə qraniçində qoyuram. Soyadının bölməsində avtomatik məlumatlardırlara mən toxunmuram, dopalnitinə də toxunmuram. Profil bölməsində isə siz qeydiyyatdan keçirsiniz və özünüz belə deyək, sistemdə baş verən yeniliklər, yeni çıxan informasiyalar, filmlər və yaxud proqramlar hara podpiska olsanız, onlar barədə məlumat almış olacaq. Proqramın menyusundan özü nə formadadır? Məsələn, orada filmlər var, seriallar, oyunlar, proqramlar, kitablar, videoruqlar və dediyim kimi podpiskalar ki, hansında ki, sizə məlumatlar gələcək. Filmlər, məsəl üçün, nə ilə populyarlı, əlifba sırası ilə, premieralar və janralar görə bölünüblər. Hazır proqrama siz açanda avtomatik bir özü də filmlər verirsiniz, yəni bəlkə bunlardan istəyirsiniz. Və yaxud siz özünüz də, yəni poisk yerində özünüz istədiyiniz filmi seçə bilərsiniz. Məsələn, mən seçdim Zverapolis, məsəl üçün poisk verirəm. Hal-hazırda 173 dənə informasiya tapdı, belə deyək, bu filmdən tapdı. Burada filmin tipləri göstərir, razmeri göstərir, sürət, yəni skaçka sürəti, yəni ən çox skaçka olan hansılardır, ən yaxşı sürətlə skaçka olan hansılardır. Bu ikonka həmin filmin skaçkası olmağı üçündür, bu isə onlayn-ca baxmaq üçündür. Məsələn üçün, mən seçirəm öz internetimə uyğun, belə deyək, özümə uyğun bir keyfiyyət hal-hazırda. Nə gəlin olsun, Full HD-yə axtaraq, 720 yox, 1080p-yə axtaraq. Məsəl üçün, bunu götürək. Açılır bu səhifə, burada film barədə məlumat və skaçək. Məsələn, siz seçirsiniz hara, mən desktop seçmişəm, skaçək knopkasını basırsınız və avtomatik sizdə bura bir informasiya çıxır ki, dabavlina zakaçka i zagruzka bölməsində baxın, bir məlumat görsənir. Burada həmin kinonun razmeri, skaçət olunan sürət və neçə dəqiqədən sonra bu, belə deyək, hazır skaçət olacaq və burada sağ tərəfdə isə bir faizlə bu informasiyalar verilir. Siz yuxarıdakı bölmələrdən, belə deyək, menyulardan əgər torrentin linkini bilirsiniz, hər hansı bir link onu əlavə edə bilərsiniz. Məsələn, bir neçə torrent sizdə skaçka olunursa, məsələn, hər hansını seçib pauza verə bilərsiniz. Play knopkası idi, pauza və sən dayandırmaq istəyirsiniz, ləğv etmək istəyirsinizsə bu knopkadan istifadə edirsiniz. Siz məsəl üçün, kompüterinizə yanına qoymuşsunuz, avtomatik istəyirsiniz ki, yəni skaçka olunsa sönsün, bu menyudan daxil olub özünüzə olan uyğunları seçə bilərsiniz. Daha geniş informasiya görmək istəyirsinizsə, belə deyək, bu ikonkadan istifadə edirsiniz. Mən burasım, sadəcə sadə olmaq istəyirsə, bu ikonkadan. Mən hal-hazırda standart formadan istifadə edirəm, məsələn, mənə bu rahatdır, bu formada qalır. Siz nə edə bilərsiniz? Məsələn, skaçka gedə-gedə filmə baxa da bilərsiniz. Belə deyək, bu imkanlar da var proqramda. Bu üçün Smotreç knopkasını sıxırsınız, avtomatik media player açılır. Media player-də hal-hazırda
informasiyanız kaşet olunduğu sürat göstərir. Bu faiz onu göstərir ki, yəni 100 olandan sonra avtomatik film başlayacaq göstərməyə və 100 olana qədər qara ekranla, belə deyək, istifadəçi darıxmasın deyə bəzi filmlərdən sitatlar və hansı filmdə olduğu və kim dediyini göstərir. İndi gözləyək faiz 100% olsun. Siz filmə baxa-baxa nə edə bilərsiniz? Məsələn, subtitrlərini seçə bilərsiniz. Əgər subtitrlər varsa, məsələn, hazırda burada var. Rus dili və ingilis dili. Audio daroşka, yəni hansı dildə geçin video. Məsələn, dili burada seçə bilərsiniz. Və standart media player-də olduğu kimi, VoiceOver ekran və Remote qap olun vermək almaq, pause, play, stop knoplarına istifadə edə bilərsiniz. Mən hazırda stop verirəm, istəmirəm. Kataloqda başqa nə var? Yəni proqramlar da götürə bilərsiniz. Belə deyək, kimin hansı proqramları istəyirsə onları götürə bilər. Zövqdən asılı olaraq mən proqramlar var. Və yaxud da özünüz istədiyiniz bir informasiyanı proqramı voice verib özünüz konkret o proqramı götürə bilərsiniz. Mən hazırda buna stop verirəm, çünki belə deyək, bu film uca məndə var. Nə sizin üçün test olmaq üçün göstərdim o filmi. Belə deyək, əlavə məlumatlar olsa sizinlə bölüşəcəm. MediaGet proqramı barədə belə deyək, qısa bir abzor idi. Kimin nə sualı varsa şərhlər bölməsində yaza bilər. Kanalıma üzv olun, videoları like etməyi unutmayın.